Salam hörmətli dinləyicilər. Biz əvvəlki verilişlərimizdə nəzərinizə çatdırmışdıq ki, Tiflisi şəhərində Rustaveli prospektində bu ayın 5-də neonatistlərdən ibarət böyük bir kütlə həm jurnalistlərə, həm günahsız Gürcüstan vətəndaşlarına, həm də xarici turistlərə bədən xəsarətləri yetirmişdilər. Həmin qarşı durma nəticəsində 55-ə yaxın jurnalistlər müəyyən bədən xəsarətləri alınmışdı. Almışdılar. 5 nəfəri də onların müəyyən tibbi əməliyyatlar keçirmişdilər. Dünən, deməli, iyun ayının 11-də həmin bədən xəsarəti alan jurnalistlərdən bir nəfəri Pirveli televiziyasının jurnalist operatoru Aleksandr Laşkarava deməli, öz evində ölü vəziyyətdə tapılmışdır. Bu hadisəni bilən kimi Gürcüstan cəmiyyəti ayağa qalxdı və onun valideynlərinin dediyinə görə polis orqanları kriminalistlərlə bərabər ailəsinin deməli etirazına baxmayaraq Laşkaravanın cəsədini evlərindən zorla aparmış və onun üzərində ekspertiza keçirməyi nəzərə almışdılar. Buna baxmayaraq deməli Laşkaravanın valideynləri deməli müstəqil ekspert təyin etmişdilər və həmin ekspert bu müayinədə iştirak edir. Bu hadisədən sonra Gürcüstan müxalifəti, jurnalistlər Gürcüstan cəmiyyətinə müraciət edərək deməli, insanları Gürcüstan arzusu siyasi partiyasının baş ofisinin qarşısına toplamış, həm də parlamentinin qarşısına toplaşaraq Gürcüstanın baş naziri Qaribaşviliyə səhər saat 5-ə qədər öz vəzifəsindən istifa verməyi tələbini, ultimatumunu irəli sürmüşdülər. Onun nəticəsində bugün deməli başnazir müxalifətin və jurnalistlərin deməli ultimatumuna cavab olaraq ironik halda Avropada və Amerikada belə qarşı durmaların tez-tez olduğunu və orada da xeyli insanların zərər çəkdiyini və yaxud jurnalistlərin öldürülməsi hadisələrinin belə baş verdiyini misal gətirdi və göstərdi ki, belə hadisələrin nəticəsində hakimiyyət istifa vermir və biz də istifa verməyəcəyik. Belə bir ironik deməli cavabdan sonra Gürcüstan cəmiyyəti artıq deməli kütləvi surətdə yığışaraq baş nazirin istifa məsələsini qətiyyətlə qarşıya qoydular. Bugün Gürcüstan cəmiyyətində deməli ümumiyyətlə cəmiyyət 3 hissəyə parçalanıbdır. Birinci qrupa aiddir Gürcüstan pravoslav kilsəsi, Gürcüstan arzusu iqtidarı, yəni hakimiyyət və üçüncü neonasistlər və maddi ehtiyacı olan böyük bir kütlə. İkinci qrupa aid deməli 30-40-a yaxın müxalif partiyalardır ki, bunlar da həm şimal, həm Avropa təfəkkürlü, qarışıq deməli, irili xırdalı siyasi partiyalardan ibarətdir ki, hansının ki, reytingi təqribən 25-30% civarındadır. Birinci qrupunda deməli reytingi cəmiyyətdə təqribən 15-20% civarındadır. Üçüncü qrupa isə deməli böyük əksəriyyətini təşkil edən bu kütlə təqribən seçicilərin 60-70% civarındadır bunların tərəfdarları və bunlar üçüncü qüvvənin axtarışındadır. Yəni, bunlar nə Mixail Saakaşvili və onun ətrafında olan irili xırdalı müxalif siyasi partiyalar dəstəkləmirlər, nə də ki, deməli, Bizina İvakifin rəhbəri etdiyi Gürcü Arzusu partiyasını dəstəkləmirlər, hətta onların nifrətini belə gizlətmirlər. Gürcüstanda baş verən jurnalistin ölümü hadisəsi düşünürəm ki, Gürcüstan cəmiyyətində çox ciddi qarşı durmalar yaradacaq və vaxtı ilə Eduard Şevardnadze dönəmində Eduard Şevardnadzenin hakimiyyətdən getməyi səbəblərindən biri də Rustaveli jurnalistinin telejurnalisti deməli Georgi Sanayan ölümü olmuşdu. Yadınızdadır, xatirinizdədirsə də və onda da cəmiyyət ayağa qalxaraq Şevardnadzenin istifasını tələb etmişdi. Bu gün də həmin deməli tarix təkrar olunur və düşünürəm ki, həm şimaldan əsən küləklər, həm qərbdən əsən küləklərin deməli bu toqquşma nöqtəsində yerləşən Gürcüstan bu gün həm iqtisadi, həm siyasi cəhətdən çox ağır durumdadır və çırpınır. Biz bilirik ki, bir yaxın zamanlarda təqribən ay yarım öncə Avropa Birliyinin deməli nümayəndəsi komissarı Michel
gəlmişdi Gürcüstana və onda Mişalın vasitəsiliyi ilə Gürcüstanda müxalifət boykot edirdi deməli parlament seçkilərini və Mişelin vasitəsiliyi ilə onlar iqtidarla danışığa başladılar və razılaşma protokolu belə imzalandı. Həmin razılaşma protokoluna görə 2 oktyabr təyin olunan bələdiyyə seçkilərində hakimiyyət əcə 43% deməli seçkilərin səsini toplamasa, onda keçirilmiş parlament seçkiləri etibarsız sayılır, qeyri-legitim sayılır və həm təşkil olaraq Gürcüstanda həm parlament seçkiləri, həm də bələdiyyə seçkilərinin keçirilməsi nəzərdə tutuldu. Ona görə də 43% reytingi olmayan və bariyeri keçə bilməyəcək Gürcüstan deməli iqtidarı, Gürcü Arzusu partiyası mütləq vəziyyəti gərginləşdirməkdən, zorakılığa keçməkdən müəyyən qədər vaxt qazanmaqla Mixail Saakaşvilinin Gürcüstana gəlməsinin qarşısını almaq istəyir. Seçicilərdə qorxu yaratmaqla seçicilərdə kütləvi surətdə saxtalaşdırmaq fikrindədir. Mən düşünürəm ki, bu qarşı durma daha da ziddiləşəcək getdiksə və çox ehtimal ki, bütün siyasi partiya narazı kütlə küçələrə çıxmaqla bizim İvanişvili hakimiyyətdən getməsini tələb edəcəklər. Bu çox ehtimal ki, separatist zonalarda Abxaziya və Cənubi Osetiyada deməli Gürcüstanla sərhəd həmsərhəd olan regionlarda da qarşı durmaları gətirib çıxardacaq. Bir sözdən, bu yaxın vaxtlarda biz Gürcüstanda çox ciddi cəmiyyətdə, kütləvi surətdə qarşı durmaların deməli, şahid olacaq. Bugünkü gün həm hakimiyyətin, həm iqtidarın mənasız qeyri-məntiqi lokasiyaları, hərəkətləri onu göstərir ki, Gürcüstanda bu yersiz, məntiqsiz hərəkətlər daha çox deməli, siyasi auranı gərginləşdirəcək və Gürcüstanda onsuz da olan ictimai, siyasi, deməli, maddi böhran getdikcə daha da dərinləşərək Gürcüstanı çox bir çıxılmaz bir vəziyyətə salacaq. Şentvi Sakartvelo, Gürcüstan Naminə Siyasi Partiyasının sədri Fazil Əliyev.